Yolu keçdik. Bəlgəyə hara gedirik? 10 yıl görək haradadır da bu. Məhsəni. Allah! Alo, ay Ramil. Sən haradasan, bu? Mən Bakıda. Deyir Bakıdayım, buna baxır. Bizə deyir ki, gəncəyə özü gəlib, mən deyir Bakıda. İndi biz təzəndən sənə görə Bakıya qayıtmalıyıq. Sən haradasan? Mən Gəncədəyəm, sən Bakıda neyinirsən? Elə mən də Gəncədəyəm də. Gəncədə, Bakı otelində. Gəl bura. Gəlirik, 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 sevindim. Adama bir otaq götürmüşəm. İstirahat edir. Bir, iki, üç. Göy göl, göy göl, göy göl, göy göl. Elimin gözəl qızı, göy göl, göy göl. Bəxtimin dan ulduzu. Dostlar, bəli, göy göldən salamlar. Hər kəsə Xəzər TV gəzər pişirə verişindən mən Ramil Mətanət xanım və Sacı salamlayır dostlar. Bəli, mən əslində bu mahnını oxuduqca fikirləşdim ki, ölməz bəstəkarımız Fikrət Əmirov bilib, bax, bu əsəri yaradıb. Həqiqətən də Azərbaycanın yaratdığı, bax, bu gözəllik, doğma məmləkətimiz biri-birindən, bax, gəzdikcə, hə, Ramil, gördükcə fikirləşirsən ki, nə gözəldir Azərbaycan, onun qədrini bilək. Bəli, göy gölə gəlmişik. Hava da gözəl, hava biraz sərindir, deməzdim istidir, qəşəkdir. Çox gözəl bir hava var, həm hava var, həm də hava var, dostlar. İnşallah biz, dostlar, göy göldə nə pişirəcəyik, nə hazırlayacaq və yaxud iştirakçını haradan tapacaq, bu bəlli deyil. Biz indi gedirik, Sacı. Hələ ki, gəzməyəm. Gəzməyəm. Bəli, mən bugün gəzmək istəyirəm, çünki göy göldə ilk dəfəyəm. Elə yerlər var ki, neçə dəfə olmuşam digər çəkilişlərdə. Amma Göygölə ilk dəfə gəldiyim üçün mənə maraqlıdır buranın gəzintisi. Yemək. Başımıza bəla olacaq bu yemək. İlk getdin, gördün yemək. Yeməmək, nə deməmək. Başlayın, başlayın. Əz damacaqlar, belə eləyək, biz Göygöldəyik. Yenə dostlar, gəlmişik Göygöldə, yenə gəzirik, iştah çatdarırıq. Görək kimi tapacaq, məhzarında səsi çıxmır. Yenə gəldik. Balam, birinci dəfədə gəldim, yenə gəldik, nədir? Yenə həmin, yəni, proses davam edir, gəzirik, axtarırıq. Mən sənə bir şey deyim. Necəsiniz, ay xanımlar? Salam, salam. Şəkil çəkdirək, tez gəlin, şəkil çəkdirək. Tez gəlin, bura gəlin, balam. Tez, tez, tez. Tez gəlin, balam. Tez eləyin, tez eləyin. Ay, nə gözəl balalardır. Adı nədir? Həm kameradan çəksinlər. Nəbi. Nəbi? Ox. Sənin adı nədir? Qoçaq nəbi. Nədir, sənin adı nədir? Ay, təs, ay, səs. Gəlin burada. Dayanırıq. Yolumuza davam edirik. Göy göldəyib bu, gördüyünüz bu evlərdə. Ay, necə sakit küçədir. Dəhşət sakiti bilir. Bu evləri, məncə, o vaxt almanlar yerəcəsində fikirlər. Hə, yəni bu qədimliyini taxtayın. Gəl, görək, qapı açıqdır. Qapı açıqdır, Allah, özü açılıb qapı. Bəlkə özün deyirik, üzünə qapı açılsın həmişə. Həmişə deyir, əyəxin rüzirik, bərəkətli olsun. Nə qəşək, qapını necə açıb qoydular belə? Ay, nə qəşəng həyət bacadır. Salam, əleyküm. Bir olar sizi bura. Gəlin, görün bura, gəlin. Maşallah olsun. Nə qəşəng həyətiniz, bacanız var. Çəkmək istəmirsiniz. O da bir kəlmə, bir şey soruşum. Göy göldə əsas yemək nə bişirirlər, xanım? Qonağa nə bişirirlər? Hə, nə bişirirlər? Yapraq dolmasıdır, xəngəl. Yapraq dökümü filmini görmüşəm. Yapraq dolmasını yox. Yapraq dolmasını, əl olur. Xəngəldir.
Xəngəl, yayın üstüsündə xəngəl, yayda. Yayda yox da, yayda. Başqa yemək olar, hə? Üstü də axı, xəngəl olar. Həftə becər falan olsa olar mı? Olur, mən kimin ürəyə nə istəyir? Ay, şu həftə becər də deyil. Kimin ürəyə nə istəyir? Həftə becər də, həftə becər hər yerdə pişirilir də. Əslində, yayın yemək olmuşsun. Oldu, çox sağ olun, çox sağ olun. Üç qardaş. Təşəkkür edirəm. Üçü qardaş, bir bacı. Xanım. Ehtiram edirik onun fikirlərinə, çəkilmək istəmədi, amma bir balaca aldıq da ondan informasiya. Gedək də, gedək, görək. O qapı da mənə nəsə belə aralı qalıb, bax, qapı. Qoy, görək. Nə bilim, sən biləsən. Mən olsa buraları tanımıram. Mən qəşək tanıram, mən gündə 5 dəfə baş gəlirəm, baş gəlirəm. Tanış adamlar var, amma... Qızı çoğun da gəlməmiş, ayrə. Onların ünvanı bilmirəm, eyvə. Salam, əleyküm. Ay, nə qədər pişik var burada. Ay, gəlin, bax, bizim uşaqlar çəksin o pişikləri. Salam, necəsiz? Ay, bu hamısına siz deyil, həyətdə qalırlar. Burada qalırlar, amma görün nə qədərdilər. O qara pişiyin balaları. Yəqin, bizə yaxşı baxırlar. Biz gəldik bu həyətə, biz də Xəzər televiziyasına gəlmişik. Çox sağ olun, sizin adınızı bilək. Validə müəllimə. Müəllimə, elə eynəyinizdən, duruşunuzdan, bax, belə hiss etdim ki, müəlliməsiniz. Bugün evdəyəm, yaxşı, yoxsa məni tapmazdım. Bazar günüdür, deyə, bax, bizim Validə müəlliməmiz evdədir, nə yaxşı. Validə müəllimə hansı fəndən tədris edir? Mən dizayn kafedrasında işləyirəm, Gəncə Texnologiya Universitetində. Bəli, ixtisas müəllimiyəm, ixtisasca rəssamam. Ay, nə gözəl. İxtisas fənləri edirəm. Rəsim, rəngkarlıq, kompozisiya belə. Rəsimi bildin, deməli, bütün, deyir o, göy qurşağını bildin, bütün rəngləri bildin. Validə müəllimə, canımsız, burada Göygüldə doğulmuşsunuz, buralısınız. Xeyr, mən buralı deyirəm, mən Şirvan zonası. Şirvan. Şamaxıdan siz yaxşı yeməklər pişirərsiniz. Şamaxını da çək. Tutalım, biz gəlmişik. Mən ən əziz qonağıma birinci aş pişirirəm. Yanında da ət yeməkləri, nə qədər uzun çəksin. Aşın cürbəzür növləri var. Ay, maşallah, məsələn. Deməli, səbzili aş. Bax. Səbzili aşı bəzən hətta yasmə rəsimində də verirlər, amma belə qonaqlıqda, toyda da verə bilirlər. Gözəldir, göylü, göyərtili. Sonra lobyalı aşdı. Deyir, elə saxla. Amma səbzili aş da həmişə dəv. Validə müəllimə, elə plovda qalaq, qovurmada qalaq. Özümüz də istidən dayı qovrulduq, qıvrulduq. Bizim verilişdə iştirakçı olardınız mı? Yox, mən vaxtım yoxdur. Bayaqdan deyirsiniz, nə yaxşı gəldiniz, vaxtım var. Yox, istirahat üçün. Niyə dəftərləri yoxluyursunuz uşaqların dəftərlərini? Yox, pazar günü ev işlərinə məşğulam. Xanımın işi qutarmır. Amma həftəçi bu dəqiqə bizim özdə dərs sesiyanın. Onda siz təşəkkür edirik ilə, bax, bizi bu cür güləriz qarşıladı. Çox sağ olun. Təşəkkür edirik. Xoş gəlmişsiniz. Sağ olun. Sağ olun. Çox sağ olun. Var olun. Çox sağ olun. Çox sağ olun. Güclü xanımdır, bax. Sevirəm, əli. Çünki mən özüm əli sıxanda bilirəm ki, çox güclüyəm. Siz ola bilər idmana məşğul. Qətiyyən, genetik, genetika. Mən gənc yaşlarım idmana. Hansı idman növü ilə? Ümumiyyətlə, məktəb yaşlarında idmanın bütün növləri. Həm idmançı, həm rəssam, həm müəllimə bu cür gözəl bir xanım Validə müəllimə. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edir sizə. Həh, dostlar, biz getdik yerə iştah çatdırmaq. Ramil, bu evlər Alman evləri deyirlər. Sumqayıt şəhərində də var idi, Nərimanov küçəsində. Çox iki mərtəbəli evlərdir, o vaxt deyirlər Almanlar tikib. Amma o qədər gözəl özlə, taxtadan bax görünə gözəldir. Çox qəşəngdir. Bilmirdim mən Göygöldə də var belə. Göygölə gəl, Göygölə. Sən bura döyək. Tut ağacı, tut ağac, hə. Sən tutu yiyərək. Nə adam yaşamaq sonra? Qoy, görək, Salam, belək. Aa, yuxarıda dəyəməsi burada qaldı. Əgər. Xəbər yoxdur. Getdik. Keçək. Hə, bir dənə. Ay, sağ ol. Hə, ki? Gəz ki, gəzəsən. Axtar ki, Sacı. Sacı. Harada qal. Ay, Sacı. Ay. Ay, ol. Bura gəl. Deməli, Göygölün ən kiçik sakinlərindən biri. Ay, mən bunu yeyim, yemeyim. Adın nədir? Fuad. Adın nədir? Fuaddır. Fuad. Fuad deyir də. Fuad, neçə yaşın var? 24. Neçə? Üç göstər, görün. Bu senin parmaqları yesin, Mətiş. Yesin, burada da ölsün. Heç nə. Harada qalırsan? Harada qalırsan, Fuad? Orada. Orada. Və sən burada nə inirsən? Dedi, kim var? Yemək var idi, yemək.
Ne var yemeği? Uşaqdan soruşur evdə yemək ha? Var. Yemeyen uşaq belə olur. Tamam görə deyir, görə deyir. Ne var, ne var? Kartof. Kartof. Ay kadar alalım sen. Hə dostlar, sağ olun da. Sen gidin. Mən bura çok hoşuma geldi. Ama burada nasıl yorulmuyor adam, hava da sərin. Hava sərin de. Hava sərin. Hava sərin. Nəsibə xanım demiş, akoşkadan baxırdım. Akoşkadan baxan xanım. Salam məleyküm. Kimdən danışırıq, bir tanıyaq sizi. Mən Tərənə xanım, məlimə. Aa, ikinci bir məlimə ilə. Tərənə xanım, canımsız, ürəyimsiz. Biz də Xəzər televiziyasından gəlmişik, Qəzəb bişirək verilişi, bəli. Deyirəm ki, bir göy göllü xanım olaraq. Burada doğulmusunuz da yəqin ki. Təəssüf ki, mən Naxçıvanlıyam. Qahımlarımı... Bu da Naxçıvanlıdır. Qahımlarımı tapdım. Bir dayandı, dedi de. Dayandı, qohumlarımı tapmışam. Qohumlarımı tapmışam, qahımlarımı. Qavırma pişirirlər. Qavırma, göycə. Çökə. Pah, heç nə, getdi. Göy göldə qaldıq, getdi Naxçıvana. Siz nə yaxşı, bura ərə gəlmiş. Canımsız mənim. Naxçıvanı özündən siz yoxsun? Özündən. Naxçıvan mətbəxi, qadasın alım. Yaxşı, neçə ildir buradasınız? Artıq 30 ildən çox. 30 ildən daha Göygöllü qızısınız. Nə bişirirsiniz? Burada Göygöldə əsas mətbəx nədir? Bax, yeməyə nə bişirirlər? Valla, Azərbaycan kulinariyasına məxsus olan demək olar ki. O yayın o cırha-cırında, gün təpəmizə döyə-döyə. Deyir, tez bazar nə edək? Pomidor yumurta. Hər də yay yeməkdir də. Bax, bu gözəl xanım, Nəlimə xanım bizimlə yarışda iştirak edərdi ya yox? Məmuniyyətlə sizin kimi xanımla iştirak edərdim. Deyim, hə, deyim. Olaraq bu gün vaxt məhdudiyyəti var. Gördün, bizim bəxtimiz belədir. Çox sağ olun. Naxçıvana da dolu-dolu salam. Çox sağ olun. Sağ olun. Öpürəm sizi. Məmnun olduq ki, siz bizim rayonumuza gəlmişsiniz. Çox sağ olun, çox sağ olun. Naxçıvan ləhcəsi qalıb, qadasın. Eynəyəm, götür. Hə, dostlar, mərkəzi küçələrin birində demək olar ki, mərkəzdə. Qarğaların səsinə bax, qəribədir. Aman bey, sənə sözümüzü deyərik. Heç yanda belə bir şey görməmişdik, eşitməmişdik. Amma mən sizə bir şey deyim, buranı gəzdikcə Göygölü mənə sırf Çexiyanı, Polşanı xatırlatdı. Oranın da zəngin tarixi olduğu qədər, amma bizim ölkəmizdə nə qədər bu cür tarixi araşdırılan yerlər var, onlardan biri də Göygöldür. Məhz 1819-cu ildə, aprel ayının 22-sində Alman kolonistləri tərəfindən Göygöl şəhəri salınır, amma o vaxt adı onun Hellenendorf olur. Hellenendorf olur və burada Almanlar məxsusi olaraq 6 küçə salıblar ki, həmin küçədə onların memarlıq üslubunda evləri qurulub, evləri tikilib, onlardan biri də nümunə üçün bu kilsə kimi əvvəllər fəaliyyət göstərib. Amma indi tarix diyarşünaslıq muzeyidir. Çox gözəldir, mən sizə deyim. Çox, çox, çox qəşəngdir. Odur ki, gəlin, gəzin və qısaca da olsa tariximizi bilin. Yorulmuşam da sözdür. Yenə qalxırıq, düşürük. Axtarırıq, qapı-qapı döyürük. Nə iştirakçı var? Getmir, ayağım, getmir. Getmir, yola sal, maşından getsin. Zarafat edin. Ha, bir yaxşı buçdur. Sadəcə, sən bu paltarları alırsan, yoxsa yığdırırsan. Heç dəxli var. Mən önümə hazır paltar haradan olacaq, ay Ramin. Mən bir ustam var, saatlıda. Mən neçə illərdə ona yığdıram. Adı nədir? Vüqar. Vüqar ustam. Dilim boğazım qurdur. Bura nədir belə? Dilim boğazım qurdur. Nə qəşəkdir bura? Gəl burada bir çay çək. Əbi, deyən görək də körpələ, bəlkən ki, çay yeri deyil bura. Çay? Gən... Nə? Gəncə çay... Gəncə çayı Aləvi istirahat mərkə. Çay deyir, deyil bu da çay. Gəncə çay. Çay verərlər də, gəncə çayı desə çay da verərlər. Ətalət. Biz Göygöldə deyilik. Çayı boş verək. Hə, nə? Bu yemək məsələsini həllərmək lazım. Gəl görək, gəlin, gəlin görək. Çox yorğun amin. Boğazım, dilim quruyub qalmışsın. Gedir, baş Belə gedək, yox, belə gedək. Orada oturaq, orada oturaq. Salam, Melekim. Qonaqsız burada, yoxsa? Yox. Ara geyirsiniz, işləyirsiniz. İş vaxtı qutarıb, ara geyirsiniz. Nəsər yanı? Evə.
Altıya kimi işlemirler, başa düşmedi. Biz de evden geldik. Biz yemek yemeye geldik. Gelin biz yakından tanış olaq. Deyir, siz burada bu mekanda işleyirsiniz, elə mi? Hansı vəzifədə? Bir dəqiqə dayandı, adam bir soruşar da. Aşbazsınız, bəs siz? Mən də aşbazım. Aşbazsınız. Bəs çay dəmləyən var burada, bir stəkən bir çay içə bilərik burada. Yemək də yiyə bilərik. Bəs görəsən, yemək verən, o yeməyi bişirən insan bizimlə iki aşbaz yarışmaya qatıla bilər və yazıqaq, o boyda yol gəlmiş, belə şey olmaz axı. Ramin, haradan gəlmişik, niyə gəlmişik dedən, hə? Haradan gəlmişik, hadi gəlmişik? Biz Bakıdan gəlmişik. Bakıdan gəlmişik, Xəzər TV-dən gecəmişə verirsiniz. Xoş gəlmişik. Mən Ramin, Mətanət. Sizə yeriniz var, xoş gəlmişsiniz. Adınızı bilək? Məlahət. Bax, adıma uyğundur. Məlahət, Mətanət. Sizin? Nazilə. Bax, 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 Nazımdan, Qəmzəndən heç də yoxdur. Nazilə xanım və Məlahət xanım. Biz veriliş çəkirik və inandırım ki, sizi səhərdən da göy gölü, inandırım da qapı-qapı gəzirik. Həqiqətən yorulduq. Yorulduq ona görə yox, onun gözəlliyindən yox. Ayaqlarımız yoruldu ki, iştirakçı axtaraq tapaq. Elə deyir, gəlmişkən məkana, deyir, məqamına gəldik. Bəlkə bizlə yarışasınız, elə iki bacı kimi. Bəlkə siz elə pişirəsiniz, biz elə onu çəkək də, burada bir şey yoxdur. Elə bir şey eləyə bilərsiniz. Bizim vaxtımız yox. Nətər vaxtımız, elə gedib, evdə gedib nə yiyəcəksən, qorək pişirəcəksən, bizim üçün pişirəcəksən. Nə fərqi var ki, hə? Ay Məlahət, hə? Nə deyirsən? Vaxtımız yoxdur, bizi tələsir, yerə girməli. Siz qovr deyirsiniz, getdiniz evə, bizi yemək sürü, kim verəcə bizə girməli? Qoymaram. Qapını bağlı. Qapının yerində dayanaram, qoymaram. Biz o qədər əziyyət çəkirik, bilirsiniz də, hava istidir. Amma burada bir dənə də şərtimiz var, Mətanət. Hə? Əsas məsələdir bir sənə. Aa, diqqət, diqqət. Əsas məsələ bu yarışda hər iki iştirakçıya hədiyələrin verilməsidir, bəli. Yox, bir də soruşuruq, bişirirsiniz, iştirakçı olursunuz? Yox. Yox, yox, canım sağ olsun, lazım belə yox. Evdə nə var? Hər gün ev işi ilə məşğul, Allah görüm, ev işi ilə məşğul olursan da, Nazır, elə deyilmi? Ay, sağ ol. Deməli, mətanətli, məlahətli, nazlı, duzlu yarışımıza başlayırıq. Amma mən bilmirəm, Nazilə xanımla kim, belə deyək də, rəqib olacaqsın. Ola bilər, hər şey ola bilər. Rəqiblər burada sadəcə bizim yerimiz hələ ki məlum deyil. Elə isə püşki at. Nəyi atırsan, nəyi? Püşki. Püşkin yox. Püşkin yox, püşki. Püşkin demədim, püşk dedim. Yaxşı, bak, gəl. Biri sənin, biri mənim. Biri sənin. Göydən deyil, üç alma düşdü. Hə. Hə, Nazilə xanımla mən yarışacam. Məlahət xanımla sən dostlar, mən yarışacam. Çox maraqlı bir yarışma başlayır. Başlayır, başlayır, ey day, başlayır. Tanış oldusa mən başlayayım. Başlayayım. Belə nə əsas mərələr başladı? Mən səs rejissorumuzdan soruşmaq istəyirəm. Ay, Azər müəllim, bu çayın şırıltısı. Sizə mani olmur ki? Hə, səs rejissorumuz deyir ki, olmur. Dedim, bəlkə mən olur da, bizə eşitmirik yaxşı. Birdən qışqıraram, tamaşaçılar deyər ki, Mətanət niyə qışqırır? Deməli, normal qaydada danışa bilərik. Amma burada özümüz-özümüzə eşitmirik. Bax, bu cür Gəncə çayı, Gəncə çayıdır da, eləmi bu? Gəncə çayı, axır elə bu məkanın da yeri Gəncə çayı ailəvi istirahət məkanıdır ki, çox gözəl abu havası var. Bax, bu gözəl xanımlar da burada çalışanlardır. Birinin adı Nazilədir. Çox naz eləyirsiniz. Yox, birinin adı Məlahət xanım. Mətanətli, məlahətli. Qırğın başlayacaq, o zaman başlayacaq. Amma mən çox istəyərdim ki, bir iştirakçılarımızla yaxından tanış olaq, bir balaca məlumat alaq. Nazilə xanım, canım, gözüm, burada doğulmuşsunuz, burada boya başa çatmışsınız, hə? Yox, yox, mən Kəlbəcəriyəm. Kəlbəcərdən gəlmişsiniz, gözəl Kəlbəcər, oranın başqa bir təbiəti, abu havası var və Kəlbəcər xanımları çox gözəl yeməklər pişirirlər, oranın məxsusi mətbəxi var. Canımsız, bax, ümumiyyətlə, əvvəllər nə işlə məşğul olmuşsunuz, evdarlıqla mı, Kəlbəcərin özündə? Orada hədə elə evdarlıq, sonra qasım gəldik bura, çıxıq göylə. Elə burada da belə işlərlə məşğul olduq. İnşallah, indi azad olmuş torpaqlarımızda abadlaşdırma bəli işləri gedir. Gedərik ora, orada işimizi davam edək. İnşallah, inşallah. Sizi də qonaq çağırarım. Baş üstə, məmnuniyyətlə gələrəm. Tanış olaq Məlahət xanımla. Məlahət xanım, siz də tanış olaq. Balalar varmı?
Var, bir oğlum var. Ay maşallah. Bu da əskərlikdədir. Maşallah. Laçında qulluq eləyir. Özüm də sağ olun. Özüm də Göygöldə anadan olmuşam. Göygöldənsiz. Bəli. Lap yaxşı. Belə, ümumi məlumat aldıq ki, Məlahət xanımla kim yarışacaq? Əlbəttə ki, Nazirə xanım nə bişirəcəyi? Əslində biz, yəni veriliş boyu başlayanda hamı hərə bir yemək dedi. Biz dedik ki, nəsə belə yay mövsümünə aid. Çoxu dedi ki, həftə becər eləmək olar, nə bilim, paxlalı dolmalı süzmək olar, dolmanı dedilər, hansı badımcan pomidor tərəvəz dolmasını. Amma bizim bu xanımlar israrla dedilər ki, bugün biz Hamalı çolpa pişirəcəyik. Bəh. Bunu qaymaqla da eləyirlər. Qaymaqla da eləyirlər. Xamayla da qaymaq. Əsl nə xamayla eləyirlər. Hə, nə gedir? Çolpa. Gət çolpas. Çolpamız, kartofumuz, soğanımız, yağımız, duzumuz, qazanımız, qapağımız, qaşıqlarımız. Başlayaq. Bilirsən, başlayaq. Nədən başlayırıq? Birinci çolpanı doğrayaq. Birinci çolpanı doğrayaq. Nə olar? Doğrayaq. Yazıq çolpa. Yazıq çolpa. Bir çolpa Məlahət xanım neçə nəfərə bəs edir? 10 nəfərə. 10 kusok çıxardırıq bir çolpadan. Nə? 10 kusok. 10 kusok çıxır. 10 parçadan 10 yerə bölürlər. 10 yerə bölürlər. Hərəyə bir yoxsa iki indi. Kim necə yiyir də? Kim ürəyi necə istəyir? Ay, sağ ol. Hə, deməli... Biz nəyə nədik? Kartofu, soğanı soyduq. Yəni, bilirsiniz, iki dən kartof yetər edər, yəni bəs eləyər, yetərlidir, yoxsa əlavə soyacaqsınız? Əlavə soyarıq. Soya da bilərik, soğuk. Gördüm, iki-iki qoşa-qoşa saxlamışsınız. Bunlar da. Qoy, sənin öz çəkindədir. Deyir, məndən ağır deyəsin. Sadəcə deyir. Deyir, məndən ağırdır. Deməli, kartofu soyduq, soğanı soyduq. İndi onları yəqin doğrayacaq, hə? Hə, yuyaq onu qəşə. Sevirəm də, bax, kət yerində, bax, belə. Ekstremal şəraitdə, nəyisə, bax, yuyuruq, eləyirik. Toyuqlarımızı da böldük, keçik parçaladık, 10 parçaya. Qazanımız burada. İndi yəqin ki, onu yandan sonra... Verin, onu mən yuyum. Hə. Yox, yuyum mən bunu. Ay, sağ ol. Bu qazanın... Düzələcək belə, düzələcəksiniz yoxsa? Eləcəkəm. Qoy, baxa, bu prosesə baxa, mənə çox maraqlı gəldi. Neyəcəklər, proses normal bir şeydir. Əsas onun xamasıdır. Birinci çolpanı qoyuruq. Hə. Bu yağ da tökəcəyik də, düzdürmü? Bəli, bəli. Yağ əlavə edəcəyik. Bəli, bəli. Yağ əlavə edəcəksə, mütləq şəkildə yağımızdan. Bəli. Sonra kartuşkanı belə bölürük. Bax, belə-belə, Nazilə, bax, belə-belə. Belə doğruyuruq, hə, mənə? Bu kartuşkamız, belə. Bunu əlavə edirəm qazanın içinə. Bu təzə soğandı, hə? Bunu xırda-xırda doğruyuruq, bunu tiyorkadan da keçirtmək olar. Buna belə göy-göy ərtəzat vurmurlar, hə? Yox. Sarı kök satı heç nə? Ədviyyat vurulmur. Vurmurlar ədviyyat. Öz dadına, öz. Süt da vurmurlar. Yox, bir yox. Məlahət xanım deyir, yox. Duz, yağ, toyuq, sonda xama vururlar elə. Xama vurursan, sorumda bəzəyir vurub verirsən süfrəyə. Çox maraqlıdır. Deyir, atova, mən oradan bir nəsə eşidirəm sən. Biz deyir, səni valla güclər eşidirik. Güclər eşidirsiniz. Onda gəlin, ağzımızı şirin eləyək. Bu da bax belə soğanımız. Görün, nə qəşəkdir. Onu pişirməyə nə var, onu pişirməyə var. Görün, bunu pişirmək üçün nə zəhmət çəkirlər. Çox gözəldir. O əlcəyinizi çıxardın, çox xayiş edirəm. Daha o əlcəy sizə lazımdır. Çıxardın, sən mənim canım, əlcəyi çıxardın. Bir dənə bundan bir dənə götür, gör bunun dadına bax. Bir dənə götür bundan. Ay, sağ ol. Sən mənim canım ye. Ay, sağ ol, o əlcəyi çıxar. Nazilə xanım deyir ki, mənim Məlahətdən dişim yoxdur çeynəməyə, yeməyə. Götür bundan, bax, bu ən dadlısı budur, ona görə onu təklif edirəm. Məkanət pişirin. Yox, zarabat edirəm. Əllərinizə sağlıq, qəşəkdir. Yox, yoxmuş edin siz, mən birazdan onu çay içəcəm o şiniyyatdan. Çox dadlı şiniyyatdır bizim sponsorumuzun. Çox xayiş edirəm, gəlin burada göstərin. Baxın, toyuqdur, soğandı, xırda-xırda doğranmış, qadasını aldığım kartofdur. Duz əlavə eləmişsiniz, duzu əlavə edirik. Edin. Məni yağda maraqlı qaldı. Və yağ nə qədərdirsə, onu da əlavə edin. Çox xayiş edirəm.
Mən də götürüm də yağımı. Yoxsa ondan eləyəyəm. Buna su da tökəcəyik. Nə qədər? Bir yarım istəsən belə. Yarım stəkan. Hələ bu biraz belə azca qovrulan kimi olur sonra. Aha, yağı bu tərəfə. Hə. Biz də bu yağı əlavə edirik. Mətanətə baxmayın, o... Nə qiybət, mətanət? Yo. Nə qiybətimi bilirsən burada? Qiybət gəzdir, yox əşi. Qarşıdırım, mələtim, qarşıdırım bunu. Su lazımdır, qoy düşdürsən. Aha, və nə qədərsə su əlavə etməliyik. İndi sən hərəsində bir stəkan su əlavə edirik. Bir stəkan su? Hə. İndi stəkan üçün Bakıya gedəcəm mən, Bakıya. Stəkanımız yoxdur burada. Ay, bir dənə stəkan gətirin, ona əlavə eləyək. Sadəcə deyə gətirsin, bəlkə. Ay, sadəcə. Yenə Allah bilir, harasa düşüb. Düşüb deyirəm, harasa gedib. Harasa düşüb. Sadəcə oradan bir stəkan su gətirir. Və çox maraqlıdır. Bu... İki stəkan. Nazirə xanım, bir stəkan bəsdir də, əlavə edəcəklər. Nazirə xanım, nə qədər müddətə bişir bu? Gətirir. Yarım saat, 25 dəqiqə. Hə, 20-25 dəqiqə. Əşi, dadir axşam bazarıdır, qoy 30 dəqiqə olsun. Olsun. Yarım saat müddətində, 25-30 dəqiqə ərzində lap yaxşı bişəcək. Bir stəkan istədik ki, su tökək qazana. Bu, gedib çay gətirir bizə. Gətirir. Suyumuz var burada, tökək. Bu çaydan istəyir. Get stəkan gətir. Get, bala, get. Gəl, mən o stəkanı gətirir. Əlavə ilə. Əlavə edəcəm bura. Aləmi dağıtdı ne, hə? Əlim, neyim? Məncə bu çox olar, yazı olar. Yox, yaxşıdır. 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 Əlavə edin. Aha. Tək nazirə, hamısını tək. Tələsməz. Mən deyirəm də, o çox idi su. Vəssalam. Qafağını da bağlayın. Aparırıq, qoyuruq hara, sobaya, pişməyə. Bir də deyim ki, haradasa 25-30 dəqiqə ərzində yeməyimiz hazırdır. Amma o xamanı nə vaxt biz onun üzərinə əlavə edəcək? Əsas o da axı. Yeməyin suyu çəkiləndən sonra. Yeməyin suyu çəkiləcək, yağa düşəcək, ondan sonra xamanı vururuz. Xamanı vuran kimi söndürürük, yoxsa onu da gözləyir? Xamanı vururuq 2 dəqiqə. 2-3 dəqiqə. Xanım, gəldi çıxdı 32 dəqiqəyə yeməyimiz. 25 ara, 32 ara. Biz tam hazır olandan sonra biz sizə bu xamalı çolparı təqdim eləyəcəyik. Getdi. Dənə deyirək. Hə, nə? Bəlkə mən deyim. Başla. Bəh. Abi, yenə başla. Başladı da bəh bir deməyə. Alın saxla. Siz ikisi çox oldu. Həqiqətən, dostlar, yeməyimiz hazırdır. Xamalı çolpar. Amma kartof da var da onun içində, tərkibində. Çox gözəl bir baxın, dizaynı verib Məlahət xanım xüsusi olaraq bizim baxma efirimiz üçün pomidoru gül eləyir. Nə bilim, gülü yarpaq eləyir. Nə bilim, valla oyun çıxartdılar bir sözü. Oyun çıxardıq, sizdə pomidorla bəzənib, bizdə də şirin biber, nə bilim, limonlu, xiyarın qabıqları ilə hərə bir cür öz zövqünə görə dizayn verib. Amma dizaynla getmirək söhbət dağıtdan gedir ki, hansı yemək daha dadlıdır, onu da münsif heyəti indi müəyyənləşdirəcək. Münsif heyətinə elə insanları dəvət etmişik ki, özünüz görəcəksiniz və sonda deyəcəksiniz ki, ay, bu nə gözəl verilişi idi, bu nə yaxşı verilişi idi. Elə isə, Sacı, başla sən. Hə. Ay, Sacı! Başla da, yatıb e bu. Nisan, Ətan xan, başlamamışdan əvvəl istəyirəm. Ənəliyə uğun olayım, sual verməyin. Kimə sual verirsən? Bu dəvə sənə. Mənə? Deyil, tez elə. Eşitmirəm o sual. Bu, limonun yarısına nə deyirlər? Lim 5. Bravo! Bravo, tapdın. Bravo. Elə isə... Məndən sizə hədiyə. Bir dənə limon dilimi hədiyə. Bunu da götür, balınan limon. Hə, əz tabaşa zəbb eləliklə, 50-ci mərələ başlayır. Müsiflərimizi təqdim edirik. Və beləliklə, sürpriz dolu bizim münsif heyəti. Niyə sürpriz? Çünki bir-bir açıqlasam ki, bu insanların daxili nə qədər zəngindir və qalsın o üç nöqtədə, birazdan hamısını açıqlayacaq. Gəlin, tanış olaq. Özünüzü təqdim edin. Füzuli. Füzuli qardaşımız kimdir? Füzuli əmi. Əmimizdir, hamımızın əmimizdir. Çünki sevimli dostumuz,
Ümumiyyətlə, onu hamı sevir Azərbaycanda. Özünün, belə deyək də, mədəniyyəti ilə, özünün, birinci mənim üçün insanın tərbiyəsidir. Tərbiyəsi ilə, sonradan gəlir onun ifası ilə. Doğrudan, həqiqətən də efir mədəniyyəti çox yüksək olan bir dostumuzdur. Talıbdan gedir, Talıb Talin. Doğub doğmaca, haba doğub doğmaca əmsidir. Füzuli əmi bizim hamımızın əmsidir. Xoş gəlmişsiniz. Çox sağ ol. Xoş gəlmişsiniz. Keçirik. Bu cavan oğlan, özünüzü təqdim edin. Samir. Mən də mətanət. Belə-belə bir tərəf forstu-forstu dedin ha. Samir. Samir, nə işlə məşğulsuz? Mən servisdə işləyirəm. Hansı servisdə, qardaş? Avtoservisdə. Avtoservisdə, avtomobiliniz xarab olan kimi Samir qardaşa, əvvəl bizə, sonra Samir qardaşa yığa bilərsiniz. Amma ustalar da arada ağzını dadır bilir, ha. Aba, usta sayağı yanaşır da. Biri var ki, maşın ustası, biri var yemək ustası. Nə fərqi var ki? Və çox xahiş edirəm bu babamızı ayaq üstə alqışlayaq. Bəli, Aslan babam. Mənim adım Aslandır, məni dinləyin, abalam. Bəli, biz bugün Aslan babamızı dinləyəcəyik. Əslində bu insan, bax bu məkanın, Gəncə çayı, ailəvi istirahət məkanının rəhbəridir. Böyüyümüzdür, hamımızın. Biz elə bircə kəlmə dedik ki, Aslan baba, onlar demir, nədir? Deyil, onlar, ay bala, get. Dedi, buralar sizə qurban. Heç demədin nə, onlar. Dedi, buralar qurbandı sənə. Ay, mətanət, Ramil. Mən bir şey də demək istəyirəm, mətanət. Yəni, yeri gəlmişəm. Aslan babanın oğlanları, Rafael ilə Oktay ilə mən dostam. Ay, Oktay, nə gözəl. Oktay da mənim oğlumun adı. Doğmadı bizim üçün. Lap yaxşı. Bir şey, biraz əvvəl, deməli, mikrofon səs rejissorumuz düzəldir. Deyirəm, ay, Aslan baba, neçə yaşın var qadan alım? Deyir, 81. Biraz belə keçdi bu tərəfə, belə elədi. Yox, dedi 80. Bu tərəfə keçən kimi dedi 81. Dedim, nətər olur, burada 80 olur, bir addımdan sonra 81. Bu necə olur? Aslan baba özü bu barədə məlumat verər. Xoş gəlmişsiniz, siz də bizdə. Allah köməyiniz olsun, bütün zat heyətinizə. Bu işi başda, hamınıza minnətdaram. Sağ ol. Çox xoş gəlibsiniz. Çox sağ olun. Havaq gəlsəniz, bu qapı sizə açıqdır, qurbandı. Denən eş gedəcəyik ki, gələk də, getmirik ki. Havaq istəsəniz, qurbandı burası. Çox sağ olun. Hə, indi keçdik əsas məsələyə. Hə, deməli, hər iki xanım, bax, bu məkanda çalışır. Hər ikisi də yemək bişirib, amma indi nə olsun bişirib? Eyni il belə görünüşdür, əsas dadlı, duzlu belə də əlimizin dadı tamıdır. Ona görə də bu üç münsif heyəti daha dolğun, daha dəqiq deyəcək. İndi başlayaq elə oradan. Elə bu yeməkdən başlayaq, Aslan baba. Bax, orada üç boş qap var. Bax, burada hə, bax, burada qəşək. Özünüz çəkin, Aslan dayı. Çünki mən bilməyəcəm də ona görə. Hə. Ətindən də qoy ki, dadına baxa bilsinlər. Bəs edin. Bəs, bəs, qalın, bəs. Sabir bəy, zəmək olmasa. O boş qabı. Aha. Baxın. Aha. Kartofundan. Gələdindən. Əslində, görünüşcə deyərsiniz ki, yumurta elə bir ki, çıxırtmaya oxşuyur, amma yox. Ora xama əlavə edilib. Yumurta deyil, ha, üstündəki. Buyurun, buyurun, dadına baxın. Nuş eləyim. Nuş eləyin, görək. Görək, nə təlləcək və solunda biz fikrimizi bildirəcəyik. Aha, boş qabı dəyişək. Hə. Boş qabları dəyişirik. Boş qabları dəyişək. Aha. Onu qoyaq kənara. Və salam. Və yeməyi də qoyuruq ortalığa. Verin onu mənə. Ötürün, ötürün. Ay, sağ olun. Hə, buyurun. Hə. Nə deyim? Sən heç nə? Məni fikir götürüb gelin. Füzuli əmi biraz iştahlıdır, yaxşı yerlər ki. Füzuli əmi maşallah yiyən, ya, yaxşı. Elə mi? Aslan babanın gözləri gülür. Çox belə, bilirsiniz nə gözlər, o gözlər nələr ifadə edir? 81 yaşlı babamızın gözləri gözlər nələrdir? Hamınıza gülmək versin, gülmək yaxşıdır. Göyçə mahalından da özdə qadasın alım. Xanımları görəndə adamın gözündən gülürək. Nə yaxşı. Nəsə demək istəyirsən, baba mənə? Yo, yo, demə. Baxırsan, səhərdən bir qaşıq mənə baxırsan. Bir qaşıq başıma qaşıq. Nəsə demək istəyirsən? Gözələ baxarlar da, nə? Ay, çox sağ ol. Belə, sən yıxılarsan, ölərsən, sən Allah keç bu tərəfə. Yolunu yeriyə bilmirsən, ara çıxmırsan. Yıxılsaydı hamımız dincələr. Keç o tərəfə, çaya düşəcək. Bunda dalınca gərək biz düşək.
Deməli belə. Gəl Aslan babadan. Aslan babadan başlayaq. Aslan baba, birinci yemək daha yaxşı idi, yoxsa bu daha yaxşı idi? Mən elə bilirəm, birinci yemək yaxşı idi. Elə? Hə. Eləmi? Nəyi siz ağzımda... elə mən də elə bilirdim. Hə, yox. Məlahət xanım yanınızda belə-belə elədi, hə? Yox, yox. Demədi vallahi. Elədi, elədi. Elədi. Şunu eləsin, axı. Mevzudə sözünü deyirəm. Samir. Samir bəy. Hansı yemək? İkisi də dadlıdır, daha çox, amma xoşuma gəlir. Fərqini nədə gördün ki, dadın daha duzu? Dadı, dudu, duzu ümumiyyətlə biraz fərqlidir. Fərqliydi ondan, aha. Və keçdik biz əmilərin əmisinə, Füzuli əmiyə. Buyur, Can. İkisi də çox yaxşı idi, ancaq birinci mənə daha xoş gəldi. Məsələn, nə var idi birincidə? Başa düşmədi. Nə var idi birincidə? Fərqli idi. Az fərqi var idi. Az fərqi var idi. Amma hər halda. Az fərqi var idi. Beləliklə, Məlahət xanım, elə bilməyin ki, biz də uduzmuşuq. Xeyr, Nazilə xanım da hədiyə alacaq bizdən. Məlahət xanım da. Biz iştirakçılara fərq qoymuruq. Ay, sağ ol. Qəlbi mahnısı ilə. Bəh, Sacı, təbrik edə bilərsən bizi. Biz qalib gəldik, dostlar. Məlahət xanım, sizi təbrik edin bana. Çox sağ olun, aldı Sacı, görək Füzuli əmi nə dedi. Lalay, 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 lalay. Aldı sazı, görək dayım nə dedi. Yaxşı ki, vətən aşıq olmamışsın. Yoxsa sən heç bir dəməlisin. Amma niyə Füzuli əmi? Notu ki düz tutdun. Çox düz. Əsas odur. Notu bilməyənlər var, oxuyur. Sazda not olmuyor. Niyə olmur? Mən notu səs tonumu tutdum. İstəyərdim bir baş Muhammed ifa eləyəm. Nələ? Eşitmədim. Muhammed ifa. Bax, bax. Mən bir də bir şey deyim ki, Nazirə xanım, siz kəlbəcərlilər, sazı, sözü, şeiriyyatı sevənsiniz. Arada ürəyinizdən nəsə bir söz keçsə, bir şeiri, mütləq bir bəd də olsa deyin. Yaxşı, utanmayın, çəkinməyin. Qəşətə sırğalarım var. Hə, de getdi. Mənim kəlbəcərli olmaqla qardaşımın bir şeirini demək istəyirdim. Akif Kamalın şeirini demək istəyirdim sizlərə. O mənim kəlbəlam, o mənim kəbəm, imanım kəlbəcər, dinim kəlbəcər. Onsuz lal olmuşuq, dinmirik daha. Səsim kəlbəcərdir, ümum kəlbəcər. Ayrılıq ateşi sinəmi deşir. Buz bulaq, gür bulaq yadıma düşür. Bir günə dözməzdik, illər ötüşür. Ayım kəlbəcərdir, ilim kəlbəcər. Akifəm hədərdir günüm burada. Çoxları dözmədi, mənəm sırada. Yaşasam harada, ölsəm harada. Yönüm kəlbəcərdir, qibləm kəlbəcər. Can, sağ olun. Siz sağ olun, siz sağ olun. Burada Aşıq Alının sözləri yadıma düşdü. Elə o tanallıqdadır, deyir. Yığdım bu dünyanın malın dövlətin. Yığdım bu dünyanın malın dövlətin. Əlini aşırdın, yüzə nə qalıdı? Əlini aşırdın, yüzə nə qalıdı? Təşəkkür edirəm hər birinizə. Verilişi də bax bu cür gözəl notlarla, gözəl bax musiqimizlə yekunlaşdırırıq. Buyur. Və dostlar, biz bax bu gözəl musiqi heyətinin fikrindən sonra hədiyələrimizi təqdim edəcəyik. Hə, həmişə kimi qaliblər, həmişə necə deyirlər o? Birinci danışır. Ay, sağ ol. Ay, sağ ol. Hə də müzakirə olunmur, onu da deyim. Qətiyyən, qalib müzakirə oluna bilməz. Əslində, bütün belə deyək də, sahələrdə birinci, ikinci, üçüncü yer var ki, bunu təqdirə layiq şəkildə qiymətləndirirlər, dəyərləndirirlər.
Ve bizde üçüncü şəxs yoxdur. Yani üç iştirakçı değil. Bizde iki yerdi. Qızıl medal, gümüş medal. Bəli. İndi medal da təqdim edə bilməsəydi, amma sponsorlarımızın hədiyələri o medaldan da qəşəkdir. Bəlkə iki kəlmə nəsə ürək sözünüz varsa deyin. Var. Nazilə, buyurun. Heç nə, mən də sizə təşəkkür edirəm. Xoşdur canım gözüm. Xoş gəlmişsiniz. İnşallah sizi Kəlbəcərdə gözləyirəm. Ay inşallah, inşallah, inşallah. Xeyirlisi. Buyurun əzizim, Məlahət, buyurun. Buyurun. Hamınız xoş gəlirsiniz. Sağ olun, sağ təşəkkür edirik. Allah canınıza sağlıq versin. Bəyəndiniz? Çox keşək, əla, əla keşək. Siz sağ olun. Hələlik dostlar, hər birinizə təşəkkür edirəm. Mütləq bizə baxın. Gəzə pişirə verilişi saat 16:00-da. Mütləq baxın. Amma gələn həftə harda olacaq? Bax, onu deyə bilmərəm. Sir qalsın. Gəl, mən deyim qulağıma. Bu, harda? Şey, keçirsən, deyim. Bu, post yoxdur, ekoloji post. Ekoloji postundan bizə o tərəfə sumqayda gedirəm.